Akşamı seyir olsun. Bir neçe gündür mən müəyyən texniki səbəblərdən efirə çıxa bilmirdim. Lakin həmişəki kimi internet şəbəkəni izləyirdim. Həm də proqramda, birbaşa efir proqramında dəyişiklər olub deyə tam istifadəsi mümkün deyil, bəzi texniki çaşmamızlıqlar olur. Ona görə də biraz çətini çəkirəm. Əgər mənim səsim efirə gəlmirsə, mənə telefonla zəng eləyib deyərsiniz. Unutmayın, mən yazıları görmürəm orada kim nə yazır. Telefonla zəng eləyib deyərsiniz. Əsasən söhbətimiz 3 məsələ barədə. İstəyirəm dərdləşək. Birincisi, karantin qaydaları haqqındadır. İkinci hissədə söhbətimizin yardım və onun reklamları, yardımların reklamları məsələsinə aid olacaq. Üçüncüsü, xarici ekranlardan bütün Azərbaycan xalqını söyənlərə məsləhətim olacaq, bəzi faktlar deyəcəm və ondan da sonra ümumi söhbətimizi davam elətdirərik. Demək olar ki, hamımız evdəyik, hamımız bekar insanlarıq, oturub dərdləşirik. Burada bir o qədər də dərin problem yoxdur. Əvvəl-əvvəl xatırladım ki, virusla əlaqəli olaraq qoyulmuş karantin qaydalarına mütləq və mütləq hamı tərəfindən əməl edilməlidir. Bu sözsüzdür. Gəlin qaydalara əməl edək ki, bu bəladan tez xilas olaq. Yəni, aprelin 20-sində karantin qaydaları aradan götürülsün. Həmişəki kimi yenə hər kəs öz işində, gücündə ola bilsin. Bu bir mənalıdır. O ay acından öldü millət, ay acından qırıldı, xalq acından batı, xalq qalxıb üsyan eləmir. Harayı salanlar onsuz da salacaq. Abır yox, ismət yox. Mən dəfələrlə demişəm, hələ ki, ölkədə acından ölən yoxdur. Hələ ki, yoxdur. Allah eləsin, hələ axıra kimi də olmasın. Yenə də təkrar edirəm. Mən demirəm, hamı yağbal içində üzür. Çətinlik çəkən ailələr çoxdur. Çoxsaylı ailələr çətinlik içərisindədir. Buna da dəfələrlə demişəm, əgər yaxşı qonşusansa, yaxşı insansansa, orada hər hansı bir məkir, hilə ilə, xalq acından batır deyə, yalandan özünü lezvalamaqdansa, axşama kimi sülənirsən də küçədə. Evindəki çörəyinin parasını kəs, apa ver o acından ölən dediyin adama olsun, hamısına yaxşı, Allaha da xoş etsin, bəndəyə də. Xalq acından ölür deyən adamlar elə formadə deyirlər ki, sanki onlar özü bu xalqdan döyürlər və yaxud da xalqdan ötəri özlərini ölümə atmağa hazır adamlardır. Bəsdirini 40 ilə yaxın müddətli bir-birimizi hamımız dabbaqda görümüzü tanıyırıq. Yaltağını da tanıyırıq, o zadın söz olmasın, avtopasın da, avtopa götürənin də, yaltağın da, nə bilim, yalağın da, yal güdənin də, simalısını da, simasızını da, abır ismət gözləyəni də, abırsızın ismətsizin də, hamısını, hamı yaxşı tanıyır. O ki qaldı, yardım məsələsinə və onların reklamlarına. Aydın məsələdir ki, karantin qaydalarına görə xüsusi icazə olmadan evdən bayraq heç kim çıxa bilməz. 65-dən yuxarı olan insanlar isə heç bir halda çıxa bilməzlər. Əgər ağır xəstə vəziyyətdənsə, təcil bir həkim yardımı lazımdırsa, buyurur, zəng eləyər, həkim bir qadası gələr, ona nə cür lazımdırsa, özünün yardımını eləyər.
İkincisi, qeyd eləyək. Evdən çıxmanın şərtləri və qaydaları var. Bu artıq hamıya məlumdur. Evdən kimlər çıxa bilər, hansı müddətə çıxa bilər, hansı orqandan alınmış icazə əsasında çıxa bilər. Neçə gündür fikir verirəm, bəzi insanlar yardımlar edirlər, sağ olsunlar. Əlbəttə sağ olsunlar, bu dar gündə insanlara özlərinin kömək əllərini uzadırlar. Amma maraqlı bir şey var. Onlar hansı icazə ilə çıxırlar, baxı, yardım göstərməyə. Burası məlumdur. Əgər qadağansa, bu qadağa hamıya aiddir. Heç kimə icazə verilmir ki, mən yardım eləməyə gedirəm filan naməlum ünvanlara. Belə olmur. Baxıram, çoxu yazır. İlin adamı oldu filan kəs və yaxud da kimdir ilin adamı sual qoyurlar. Bu yardımla əlaqədar. Düşük olmayın, babalı olmayın. Yardım eləyib deyə ilin adamı sayılacaq indi mən, ya sən, ya kimsə. Nedir belə düşük olursunuz? Həqiqi düşüklük deyil. Və yaxud, məsələn, baxıram, sabiqlərdən kimsə harasa yardım göndərir. Onu tərəfin biri deyir ki, sağ olsun, yaxşı deyib, nə olsun ki, sabiqlərdəndir. Tərəfin o birisi də, ədalətlə desək, bir tərəfdən onun göndərdiyi yardımı qəbul edilməsinə təəccüblənir. Digər tərəfdən, o yardımı almaq növbəsinə dayanmış veteranların cərgəsinə baxır ki, bunlar dünən bir-birinin əleyhinə, bir-birinin arxasında olmazın iftiralar, böhtanlar deyirdilər. İndi bir gün o yardım zəmbillərinin növbəsinə nə qəşək qol boyun olub düzəlibləri, onu da qınavram düz deyir. Güya bilmirik ki, inboxlarda, özəl məktublarda, telefon danışıqlarında, özəl yazışmalarda və yaxud canlı həyatda çayxana siyasi söhbətlərində hansılarımız, hansılarımızın dalınca o Pristupun birin dili ilə desək, palaskat eləməmişik, hava eləməmişik, tərqidəcəyik, yox. Yox, sosial şəbəkə canlı həyatın ayrılmaz bir hissəsidir və artıq sübuta yetir ki, tərqidəsi döyülük, tərqidə bilməyəcəyik, tövbə olmayacaq bu barədə bizə. Üçüncü məsələ dediyim ki, xaricdə oturub Azərbaycana qalxın, üsyan eləyin, Əliyev rejimlərini devirin, Əliyevlərdən xalqın canı xilas eləyək, mən gələcəm, filan eləyəcəm, fikməkən eləyəcəm. Bu haqda da çox danışmışıq. Normal ağlı başında olan insan, təkrar edirəm, normal ağlı başında olan insan, ümumi 10 milyon xalqı Azərbaycan xalqına, çoxdakı regionlara bölür. Amma əslində götürəndə başlayan ki, bütün regionları bir-bir sadalayır. 10 milyon insanı söyən normal adamdırsa, anlamalıdır ki, 10 milyon insan da onu söyür. Və o 10 milyon insanın böyük əksəriyyəti burada Azərbaycandadır. Və xaricdən oturub Azərbaycana söyüş göndərəni burada anası var, bacısı var, qohumu, qardaşı, xalası, bibisi, xalas uşaqları, əmiz uşaqları var. Yapşarlar adamın gedib dartıb qulağından, gətirib otuzdurarlar, bax, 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 deyib mənim yanımda, bax, burada. Deyərlər bu ekranda, buyur, küçüyünə cavab ver. Normal insan bunu dərk etməlidir. Əgər dərk etmirsə, deməli, normal deyil. Yox, əgər dərk edəyi də yenə də deyirsə, deməli, nədir? Onu orada məcbur eləyənlər var. Orada da, o xarici ölkələrdə, Allaha şükür, qurbanımız quru deyil. Hər bir Azərbaycanın müxtəlif xarici ölkələrdə dostları var. Hələ dostluğa əyana dursun.
elə tanıdığı insanlar var ki, hətta o insanlar həyatını o adama borçludur. Tək bircə dənə Zəhura. Get, qisası al. Baxın, o xarici ölkə xüsusi xidmət orqanının gözünün qabağında girərlər evinə, dinməcə təpəsinə bir donuz gülləsi vurarlar, özə video çəkib saxlayar özündəki hökumət. Mən sənə təslim olacaq. Buyur məni. Mühakimə et, ittihamlandır, buyur, komisyon ekspertiza təyin elə. Mən ateş açdığım momentdə güclü ruhi həyəcan keçirmişim. Afiyet vəziyyətində olmuşam. Sənin devletin, sənin məhkəmən nə qərar çıxardacaq? Buyursun, çıxarsın. Ekstradisiya haqqında qanun var, beynəlxalq komissiya var, imzalamışıq. Səhər mən, istəyir mənim devlətim məndən atqaz eləyə bilməz. Çoxda ki, devlətim atqaz eləyəcək. Mən özüm sənə müraciət eləyəcəm. Beynəlxalq qüvvələrin əliylə gəlib cəzamı Azərbaycanda çəkməyə hazıram. Azərbaycana da gələn kimi ekstradisiya haqqında qanunlara uyğun olaraq Ali Məhkəmə əvəzləşməti aparmalıdır. Bu, bizim Azərbaycan Ali Məhkəməsində təkrar tibbi komisyon ekspertiza yolu ilə tamamilə heç kimin köməyə olmadan sübuta yetəcək ki, bəli, bu insan cinayəti törətdiyi anda tam patoloji affekt vəziyyətində olub, qəflətən fizoloji affekt yaranıb. Ona görə ki, bunu ağır formada ekrandan təhqir eləmiş insanı qəflətən rastlaşıb və patoloji affekt vəziyyətindən düşüb, boş təpəsinə bir donuz gülləsi vurub, öldürüb, dammır, öləmir. Yəni, cinayəti törətdiyi momentdə affekt vəziyyətinə törədir. Buna nə kiminsə köməyi lazımdır, nə kiminsə zakazı lazımdır, nə kiminsə, nə bilim, xaişi minnəti lazımdır. 10 milyon xalqı təhqir edən dediklərimi gözləməlidir. Yox, əgər ağlı kəsib gözləmirsə, da indi buna biz cavab deyir, daşımırıq, cavab deyir. Baxıram, ona söyənlər çoxdur. Həssiz dərəcədə internetə baxsan, hamı yazır, söyür. Unutmayın, əzizlərim, bir insana tövbələtmə bir dəfə verilir. Video faktla verilir. Verilib, verilib, kəndində verilib. Yaxınlarının yanında gətirilib toz çayının kənarındakı meşiyə, orada birbaşa bir dua çəkilib ki, bax, biz də belə eləyə bilərik. Özdə bu hadisə olan kimi, siz hələ gecikmişsiniz. İndiki bu söyüşmə başqatmadır, ayrı bir şeydir. Mən yoldaşların çoxu mənə zəng eləyib, əlaqə yaradıb, demişəm, üstörtülü deyirəm. Elə bu gündə həmin yoldaşlıqdan biri ilə xeyli bir 20 dəqiqə telefonla söhbət eləmişik. Belə şeylər yaxşı deyil. Xaricdən ekran açan azərbaycanlılar, nə edirsiniz? Edin, o sizin öz istəyinizdir. Amma söhüş yox. O cür söhüş olmur. O cür söhüşü söhən adamı sən öl. Lap Hitler dirilib, xoqdur gəlib, Hitler özü əlində avtomatı ona qarol çəksə də, boş şeydir. Misal çəkin, Fransada güllələdilər, gördünüz, arvadı küçük balası kimi uluyurdu maşında. Küçük balası ki, zingildiyər, bax, Parisin ortasında gördünüz, yaxınlaşdılar, maşının qapısını açdılar, düz alnının ortasında da bir güllə vurdular. Dərs olsun sizə. Yoxsa bezmişik, biz nə bilim, nə eləmişik, fərq olmaz, söyəcəyik, nə bilim, bel eləyəcəyik.
Siz o kadar hilelerinden gelir söhbət. Başınızı itirmişsiniz ki, özünüzü o formaya koyup, çekip, paylaşalar dediniz ya. Abur yok, ismet yok. Bu bir. İkincisi, o cür insanların hansısa region aidiyyatı olmur. İstər Ağdamlı olsun, istər Bakılı, Şəkili, Şirvanlı, Şamaxlı, Gəncəbasarlı, ya Tozlu, ya nə bilim, Haralı, fərqi yoxdur. O xarakterdə, o ağılda, insanlarda region söhbəti olmur. Region əhalisi ilə o cür insanlar həm də öz regionlarının əhalisini söhür də. Həm də öz yaxınlarını, ailə üzvünü söhür də. İlə duraq işimizi, gözümüzü buraxaq, bütün günü oturaq ekrandakı, qalxın, demirin bunu. Özümüz də qaçaq edək, okyanın o tərəfindən duraq. Mən dəfələrlə danışmışam, Allah rəhmət eləsin. Usta Məmmədə bizim bir kəndçi varı da, rəhmətli atamın dayısı oluydu. Ofçuydu, yaxşı peşəkar ofçuydu. Yaxşı da insanıdı, qəbrin onun oldu olsun. Geolog İdris müəllim varıdı. O da gözəl insanıdı, yaxşı insanıdı. Allah rəhmət eləsin. Əsli Laçınlandı. Bizə Qərbəndə çoxdan köçüb gəlmiş insan idi. O da yaxşı ofçuydu. Bağır var idi. Allah qəni qəni rəhmət eləsin. Ağdamda bağırı layiş bağır deyirlər. Tanımayan tək-tək adam olardı. Bax, bu İsmailinin layiş kəndindən idi əsli. Elə uşaq vədəsindən gəlib bizdə Qərbətdə məskunlaşmışdı. Bax, bu üç adam, İdris müəllim, bağır, bir də Usta Məmməd. Oxçu dostları idilər, dostluq eləyirdilər. Onların bir qara tulası vardı. Usta Məmməd saxlayırdı. Şarik adlı tulaydı. Şarik kərizin o üzündən keçərdi bu tərəfinə. Bu tərəfdəki itləri qatardı bir-birinə, aranı qatardı, boğuşmasalardı. Özü də qaçıb kərizin o tərəfindən durub təpədən başlayardı hürüb, aranı qızışdırmağa. Yekə insanlarsınız, qabiliyyətiniz qanacağınız olsun. Bu xalq sizin üçün oyuncaq deyil. 10 milyon xalqdır bu. Bunun içində ağlınıza gəlməyən hadisələr var. Ağlınıza gəlməyən hadisələr var. Ağlınıza gəlməyən hadisələr var ki, baş tutar, sonra peşman. Adam öldürmək, adam ölsə nə var ki? Adam öldü, mənən elə bilirsiniz, elə adamla nə çəkirlər? Yox, ölüm yaxşıdır, üzü suludur. Adam elə günə qoyurlar ki, ta ölənə qədər gündə 40 dəfə ölür, dirilir. Ölür, dirilir ağlı olan adamı. Heç ağlı olan adam da özünü o yerə qoymur. Əl qərəz, söyüşü yığışdırın, yardım reklamını yığışdırın və karantin qaydalarına mütləq əməl edin. Başqa ölkələrlə müqayisələndirməyin. Ağlınıza gələni, gözünüzə görkəni yazmaq mən də varam xatirinə yazmayın. Məsələn, Kəbləmisoğlu məşə inşallah götürüb yazıb ki, Özbəkistan hökuməti hər bir vətəndaşına ayda $300-$308 pul verdi virusla əlaqəli. Bədbəxtin ağlı kəsmir ki, Özbəkistanın 30 milyon əhalisi var. Bunu $308 hesabı ilə hər bir vətəndaşa aparıb pul verməyin özünə görün neçə müddət lazımdır. Neçə müddət onu verib qutarmaq olar. İkincisi, görün 9 milyard pul eləyir. 9 milyarddan yuxarı eləyir. 9 milyarddan yuxarı dollar Azərbaycanın bir illik büdcəsidir. 3 ay o cür ödəsə virusdan əlaqəli.
əhaliyə. Azərbaycan üçünlük büdcəsidir. Bunu da ödəmək dediyim kimi, düymədə olu, əlinin altında olu, basasa zırtırdıya girə onun cibinə. Belə nağıllar yazıb, boş-boş, bezdirməyin əhalini. Həqiqətən deyirəm, əvvəllərdə yenə hamının imkanı vardı, çölə bayrağı çıxırdı və istər-istəməz bir diqqəti yayınırdı başqa şeylərə. İndi hamı evdədir, demək olar ki, əhalinin böyük əksəriyyəti evdədir və böyük əksəriyyəti də sosial şəbəkə istifadə eləyir. Bax, elə düşü-düşü sözlər yazıb, əhalinin qanını qaraltmayaq. Mən qutardım söhbətimi sizlə. Heç bilmədim də səsim efirə getdi, yoxsa getmədi, çünki proqram dəyişib, burada hiss eləmək olmur səsin efirə gedib getmədiyini. Mən xahiş eləmişdim, səs efirə getməsə, mənə telefona zəng eləsinlər. Telefona da zəng gəlmədi, deməli, belə başa düşdüm ki, səs efirə gedib deyə, telefona zəng gəlmədi. Bacarırsınızsa və bacarmalısınız da. Paylaşım eləyin, bir dənə düymədir, bunu basmaq Allah ölümü deyil. Hər halda paylaşmanın və yaxud da mənim bu cür danışmağımın heç kimə zərəri yoxdur, əksinə. Xeyli insanlara mənfəəti var, xeyri var. Bacarırsınızsa, kimliyinizdən asılı olmayaraq, tanıyırsınız da, qonşunuzda, küçənizdə yaşayan imkansız insanları tanıyırsınız. Özünüzün qidanızdan hətta qənaət eləyin, elə hasarın başından verin qonşuya ki, Allaha da xoş geçsin. Qonşuya da xoş geçsin, sənin özün də rahat olasın. Bacarırsınızsa, əl tutun, amma reklam eləməyin. Əl tutmaq əlidən qalıb. Amma reklam eləmək, əl tutmağı reklam eləmək əlidən qalmayıb. O, bizlərdən qalıb. Heylə şeylə ilin adamı olmaq olmaq. Nə düşük suallar yazırsınız. İlin adamı, hesab, dər gündə aparıb insanlara əl tutur. Heç Hatəm-i Ənbiya sizin kimi özün reklam eləməyib vaxtı. Əgər başınız çıxırsa, örgənin görün, Hatəm-i Ənbiya kim olur? Mən danışanda həmişə hər tərəfi danışıram. İstəyir dini baxımdan, istəyir siyasi, istəyir ictimai. Mənim dilim çox çətin dildir. Amma şəxsən məni tanıyanlar dərhal kəlməmdən anlayırlar ki, gülləni hara vurdum. Nətər vurdum. Bəzi anlamayanlar da görürsən deyirlər ki, gəh nala vurur, gəh mıxa. O gün bizim qarı da işlə elə yetibsə, bizim qarı da mənə deyir ki, yox ey, danışanda gəh nala vurursan, gəh mıxa. Da mənim də heylə şeyə cavabım bir dənədir də, mən ayrı seçili qoymur ama dedim, düz deyirsən, rəhmətli babamdan nabətli öyrənmişəm. Qanmayan eşyə olanda, qanmayan eşyəyi nallayanda gəh nala vururam, gəh mıxa ki, nal da, mıx da, düzgün otsun yerinə, o eşyə incitməsin. Gəlin, insan olaq. İnsan olaq. Həqiqətən də baxaq ki, dünya bu nə bəladırsa, bu bəlaya qarşı tədbirlər görür. Hansısa devlətdəydi, göstərirdilər. Şəhər bomboş, artıq vəhşi heyvanlar gəlir şəhərə. Marallar, nə bilim, başqa heyvanlar, küçələr boşdur. Biz də çalışaq, tədbir görülüb ki, aprelin 20-sinə qədər bayraq çıxmayaq, maksimum çalışaq çıxmayaq. Amma baxırıq ki, yox, dünən, məsələn, 5 adam cərmələnmişsə, karantin qaydasını pozmağa görə. Bugün 7 adam, səhər 9 adam. Yəni, artan rəqəmlərlə, yüksələn rəqəmlərlə gedir. Belə olmur. Belə olanda olur anarxiya. Acından xalq ölürsə, belə
cərim olunub. Və yaxud da yazır ki, bir nəfər kimsə götürüb yazıb ki, bir xala mesaj alıb ki, sənə 190 manat ödənildi, gedin götürün. Xala da icazəsiz gedib onu götürməyə 100 manat cərimə eləyiblər. Axı, yalandır bu. Axı, yalandır bu. Və yaxud da bir nəfər baxıram, bir sarayları yazır, yazır ki, donuzdan bir tüh də qənimətdir. Bu da lazımdır. Bu da lazımdır. Bilirsən, bütün imkan yarat, həmi barba bağırıb, çır-çır çığırırıq ki, imkansızlıqda ölürük, həm də yaradılmış imkana mız qoyuruq. Örgənən örgənib. Onsuz da örgənən örgənib, eyni nəsən faydası şey, söhbətdir. Amma çalışıb hər bir beş adam, hər bir tanıdığı beş adamı oturub incitmədən başa salsa ki, hansı momentdəyik, bizə nələr lazımdır? Yenə heç olmasa sayları biraz azalar, biraz az olar. Bəzi demokrat dostlarım bəzən məndən küsürlər. Qətiyyən küsmür. Mən demokratiyaya rəğbətli insan olmuşam. Bəzi jurnalist dostlarım məndən küsürlər. Qətiyyən küsməsinlər. Mən mətbuata həmişə rəğbətli və açıq insan olmuşam. Lakin 1992-ci ildə Azadlığa dəstək aktına edilmiş 907-ci düzəlişdən 1 milyona yaxın sayda olan Qarabağlı didərginlərinin zorla qovulub yurt yuvasından didərgin salınaraq onların mülki və siyasi hüquqlarının pozulmasına Şərqə gətirilmiş bütün yaxın şərq ölkələrinə demokratiya və özünün dalbadal Qarabağ məsələsində qəbul etmiş olduğu 4 dənə məlum qətnaməsinə göz yumandan sonra mənim Qərbin və Avropanın demokratiyasına O cümlədən Avropa Şurasının, o cümlədən ədalət tərəzisi olan Avropa İnsan Haqları Məhkəməsinə zərrə qədər inamım, etibarım qalmadı. Və qulp salladım onların o adlarına dərhal. O ki qaldı jurnalist dostlara, əzizlərim məni qınamayın. Həqiqətən də müqəddəs bir peşə olan jurnalistikanı, bax bu unitaz.az saytları ilə o ədalət mücəssəməsi olan qərbin buyruğu ilə elə günə qoyduq ki, hərə bir unitaz.az saytı açdı, o sayta da topladı Verəngül vətən qızı, nə bilim, kimciyəz vətən oğlu, doldurdular ora, vəsiqələr verdilər. O vəsiqə haqqında mən söhbət eləmişəm də, bir dəfə çörək yediyimiz yerdə nə tərzəhlər gəlirdi, hansı baş redaktordan kimlərə ki, ayın axırında 50 manatı gətirin vəsiqə haqqı. Çox danışmışam bu barədə. O qədər belə günə qoyduq ki, jurnalistikanı qətiyyən rəğbətim qalmadı. Da gör, jurnalistikana günə qalıbsa, hədə gəlir, çəkərəm, ha, yazaram, ha, ədədəmin görə haqqı, çoxu adını, soyadını doğru düzgün, təhci adını, soyadını, ata adını yazanda mütləq baxarsan ki, Hərif səhvləri buraxır.
heç adını yaza bilmir. Eləsi də var ki, heç davanı yer üzü görmür ki, hey bir yazmaq imkanı olur. Elə qılçağ məşə göydə olur. Ona görə də o sahədə gözümdən düşdü, ona da inamım qalmadı. Sübutları da maşallah internetdə özləri elə bir-birinin qreqlərini elə qəşə tapıq qoyurlar ortaya. Biri saxta arayış verdi koronavirusla bağlı. Yapışdılar qulağından, amma o yaxşı qutardı. Cərmə ilə qutardı. Əslində o, onun əməli cinayət tərkibi var idi. Xüsusi səlahiyyət verən saxta sənət tərtib etmişdi və istifadə etmişdi. Cinayət tərkibi var idi. O, yaxasını yaxşı qutardı. İndi nə tər olub orada, o dəftər kitabda onu polis əmi nə yazdı, nə qərar qoydu, da onu aşmayaq, da artmayaq. Və nəhayət, mənim demokrat dostlarım, Azərbaycanda nümayəndəlik institutu ləğv ediləndə hamınız xatırlayırsınız. Biz bir mətbuat konferansı keçirdik, toplaşdıq. Orada da sizə dedim. Bəli, tam məsuliyyətlə deyirəm, nümayəndəlik institutu Azərbaycanda ləğv ediləndə əsas qoydular devlət səviyyəsində. Güya nümayəndəlik institutu savadsızdır. Əsası belə qoymuşdur. Lakin mən o devirdə konferanslarda dedim, indi də əlimin altındadır. Sənədlər də, faktlar da. Bir daha təkrar edirəm. Azərbaycan məhkəmələrinin çıxartmış olduğu hökm, qərar, qərardad və qətnamələrin təxminən 45%-dən yuxarısını yuxarı instansiya məhkəmələrində ləğv elətdirən apellatorlar və yaxud da kassatorlar məhz nümayəndəlik institutunda fəaliyyət göstərən hüquqşünaslar idi. Və bunun özü sübuta yetirirdi ki, savadsız nümayəndəlik institutunda fəaliyyət göstərən hüquqşünaslar yox, savadsız o qərar, qətnamə, hökm çıxardan məhkəmə hakimləriymiş. Əgər onlar savadlı olsaydı, heç nümayəndəlik institutu onların o çıxartdığı qanunlu hökmləri ləğv elətdirə bilməzdi. Götürün siyahıya bir də baxın. Baxın görün, kassatorlar, apellatorlar kim olub? Mən iştirak elədiyim işlərin hamısının məhkəmə sənədləri əlimin altında, arxivindədir. Özdə sayı yox, hesabı yox. 15 ildir işləyirdim. Az müddətdə öldü ki 15 il. Və həmin gündən sonra Azərbaycandakı ümumiyyətlə hüquq müdafiə sisteminə rəğbətim itdi, öldü. İnamım olmadı. Bax, jurnalistika, müqəddəs peşəyə, hüquq sisteminə müqəddəs və bel sütunu olan devlətin Avropa Şurasının İnsan Haqları Məhkəməsinə ümidim həmin günlərdən öldü. Öldü. Onu da diriltmək çətindir. Reklama da misal çəkirəm. Əl tutmaq Əlidən qalıb. Düz 1500 ildir bu söz deyilir. Amma tutulmuş əli reklam etmək Əlidən qalmayıb. O da Pirvəlidən qaldı. Pirvəli adəti qoymayın. Allah canınızı sağ eləsin. Paylaşım eləyin. Mən də durum düşüməyə də qarı ilə biraz zərtləşim. Onsuz da çölə çıxmaq yox, bayıra çıxmaq yox. Təsəvvürümüzə gətirin də. Ev dostları
qarı ilə ikimiz bir yerdə. Görün indi nə zülümlər çəkirəm. Eşitmirəm, yavaş danışıram. O aşağıdan mən yuxarıda. İndi sonra imkan tapıb baxanda duyuq düşəcək. O da bilirəm ki, axıra kimi baxmayacaq. Ona görə bu ifadəni axıra sağlamışam ki, xəbər olsun. Amma onun da yetləri var. Bu dəqiqə nəvələri güləcəklər ki, nənə sənin haqqında danışdı yenə. Əl-qərəz salamat qalın. Allah can sağlığı versin. Allah bizi bu bəladan qorusun. Bəlanı da özümüz artırırıq həməşə. Artımı özümüz eləyirik.